Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistanı birləşdirən sərgi SPIKA ölkələrinin iqtisadi potensialını nümayiş etdirmək baxımından önəmlidir. Meydan Azərbaycan hissəsində 33 şirkətin məhsulu təqdim olunur. Azərbaycan Milli Stendində Bakı Gəmi Qayırma Zavodu da təmsil olunur. Burada müxtəlif layihələrlə yanaşı biz Xankəndi Sualtı Tikinti Gəmisinin və eləcə də Xoşbəxt Yusifzadə tankerinin maketlərini görə bilərik. Azərbaycanın Milli Stendi İqtisadi İnkişaf, Sənaye, Kənd Təsərrüfatı, Rəqəmsal İnkişaf və İnnovasiyalar, işğaldan azad olunmuş ərazilərin bərpası və inkişafı da daxil olmaqla bir çox mövzunu əhatə edir. Maraqlı stendlərindən biri Qırğızistan Respublikasına məxsusdur. Bozüy adlandırılan bu çadırda Qırğız mədəniyyətinin müxtəlif nümunələrini görmək mümkündür. Məsələn, burada Qırğızistan aqsaqqallarının geyindiyi milli geyim nümayiş olunur. Həmçinin Qırğız kişilərinin döyüşdə istifadə etdiyi kəmər və qamçını görmək mümkündür. Eyni zamanda Qırğızistan xanımlarının milli geyimi də çadırda nümayiş olunur. Qırğız xanımlarının əl işlərindən ibarət aksesuarlar, eləcə də Qırğız xalqının milli mətbəxi də qonaqlara təqdim edilir. Qırğız xalqı köçəri xalqdır. Bizim qədim adət-ənənələrimiz və musiqimiz yaşayış tərzimizə uyğun inkişaf edib. Biz burada iştirak edərək qonaqlara öz mədəniyyətimiz haqqında danışırıq, kitablarımızı təqdim edirik. Tacikistan stendində sənaye, qida və tekstil məhsulları nümayiş olunur. Bu çox qədim sənətdir. Qadınlarımız öz qızlarına, gənc nəslə bu sənəti öyrədirlər ki, əsrlər boyu davam etsin. Burada biz öz libasımızı təqdim edirik. Adı çakandı, əl işidir. Bu çantada həmçinin buradakı əşyaların çoxu əl işidir. Qazaxıstan, Qırğızistan, Tacikistan, Türkmənistan və Özbəkistan stendlərinin hər biri üçün isə 253 kvadrat metr sahə ayrılıb. Bütün stendlər Azərbaycan tərəfindən vahid dizayn formatında quraşdırılıb. Özbəkistan stendi isə bu ölkənin tip, sənaye, qida, tekstil, kənd təsərrüfatı və texnoloji sistemləri barədə məlumatlar əldə etməyə imkan verir. Bugünə qədər icra qov sisteminə 27 min təşkilat, 100 mindən artıq istifadəçi qoşulub və bu sistemin əsasında nazirliklər və dövlət qurumları üçün vahid sənədləşmə sistemi hazırlanır. Bu sistem sayəsində bütün dövlət qurumları vahid platforma vasitəsilə əlaqə quracaqlar. Sərgi Türkmənistanın sənaye, tikinti, tekstil və qida məhsulları, Qazaxıstanın tip, sənaye, qida, tekstil, kənd təsərrüfatı və texnoloji sistemləri üzrə məhsulları barədə məlumat almağa kömək edir. Sərginin SPIKA ölkələr arasında əlaqələrin sonrakı mərhələdə daha da inkişafına dəstək olacağı istisna edilmir. Hesab edirik ki, bu cür sərgilərin keçirilməsi ilk növbədə SPIKA üzv ölkələr arasında əməkdaşlığa öz töhfəsini verəcəkdir. Eyni zamanda bu ölkələrdən olan iş adamlar arasında əməkdaşlığın daha da genişləndirilməsinə töhfə verəcəkdir. SPIKA ölkələri sərgisi dayanıqlı inkişaf naminə regional əməkdaşlıq sərgisi noyabrın 25-nə kimi davam edəcək. Sədaqət Süleyman, Elvin Qəhrəmanov, AzTV Xəbər.